Değerli şagirdlər, abituriyentlər, izləyicilər, bu dərsimizdə həmcins üzvlərdən danışacaq. Həmcins üzvlərin tərifini bilirsiniz. Eyni suala cavab verib, eyni cümlə üzvü ilə bağlı olan üzvlərə həmcins üzvlər deyilir. Bu tərifin daha rahat anlamaq üçün həmcins üzvlərin iki özəlliyinə xüsusilə diqqət etmək lazımdır. Bu özəllik nədən ibarətdir? Bir, sualı eyni olmalıdır. Bax, tərifində də zaten bu öz əksini tapıbdır. Sualı eyni olmalı. Həm də sualı eyni olan sözlər, ikinci şərt, sualı eyni olan sözlər həm mənaca, həm də qrammatik cəhətdən eyni üzvlə əlaqəli olmalıdır. Buradakı, aşağıdakı cümləyə baxaq, nümunəyə baxaq. Səhər tezdən testi də, kitabı da, dəftəri də çantama qoydum. Bax, gördüyünüz kimi, burada nəyi sualına cavab verən 3 dənə söz var. Üçü də qoydum sözünə bağlıdır. Baxın, diqqət edin, kitabı qoydum, bir də dəftəri qoydum. Bax, mütləq sualın təkcə, sualın eyni olması kifayət eləməz. Yəni, testi sözünün nəyi sualına cavab verməsi, kitabı sözünün nəyi sualına cavab verməsi kifayət eləməz. Nə olmalıdır? Eyni suala cavab verən cümlə üzvləri həm də eyni cümlə üzvünə bağlı olmalıdır. Bu hissədə görürsünüz. Bax, testi qoydum, kitabı qoydum, dəftəri qoydum. Onda cümlə üzvləri nə olur? Həmcins olur. Və yaxud aşağıdakı cümləyə baxırıq. Hamımız birlikdə işləyir, yeyir, dincəlirdik. İşləyirdik, yeyirdik. Orada idi hissəciyi və ki, birinci şəxs cəmin şəxs əkilisi ixtisar olunubdur. Üçü də hamımız sözünə bağlıdır. Diqqət edirikmi? Bax, üçü də hamımıza bağlıdır. Bəli, onun da üçü də eyni yerə bağlı olduqda cümlə üzvləri nə olur? Həmcins olur. Burada bax, bu hissədə gördüyünüz kimi onu oxları ilə, sxemi ilə vermişik. İşləyirdik, nə edirdik? Hamımıza bağlıdır. Yeyirdik, nə edirdik? Hamımıza bağlıdır. Dincəlirdik, nə edirdik? Hamımıza bağlıdır. Həm sualları eynidir, həm də eyni cümlə üzvünə. Yəni, xəbərlərin üçü də eyni cümlə üzvünə, mübtədaya bağlıdır. Aşağıda isə bunun yenidən izahını vermişik ki, yazılı şəkildə də, yəni dinlədiyinizi gözünüzdən də görmüş olasınız. Demək, həmcins sözlərin həm sualları eyni olmalıdır, həm də eyni cümlə üzvünə bağlı olmalıdır. Əgər eyni cümlə üzvünə bağlı olmasa, onda həmcinslik olmaz. Məsələn, desək ki, kitabı götürdüm, dəftəri qoydum. Burada kitabı və dəftəri sözləri həmcins olmaz. Çünki kitabı kitabı qoydum, dəftəri götürdüm. Kitabı qoyduma bağlıdır, dəftəri götürdümə bağlı olmuş olur. Onda həmcinslik olur. Yəni, mütləq həmcins cümlə üzvləri eyni suala cavab verməklə yanaşı, həm də eyni cümlə üzvünə bağlı olmalıdır. Və həmin nümunəni bir də yazıram burada. Kitabı verdim, bax, kitabı verdim, vergül, dəftəri götürdüm. Dəftəri götürdüm. Dəftəri götürdüm. Burada 2 dənə nəyi sualına cavab verən söz var, dəftəri sözü ilə kitabı. Amma həmcins deyirlər. Niyə? Çünki biri verdimə bağlıdır, biri götürdümə bağlıdır. Demək ki, həmcins olması üçün cümlə üzvünün sualı eyni olmaqla yanaşı, həm də eyni cümlə üzvünə bağlı olmalıdır. O halda cümlə üzvləri nə olur? Həmcins olur. Həmcins üzvlərdə ixtisarlar məsələsinə baxaq. Demək, qrammatik şəkilçilərdən cəm, mənsubiyyət, hal, xəbərlik şəkilçiləri, isim xəbərdə isə, xəbərdə dedikdə, məsələn, feildə isə və yaxud o cümlədən xəbərdərə demək olar, idi hissəciyi, yenə şəxs şəkilçiləri ixtisar oluna bilər. Bundan başqa qoşmalar da həmcins sözlərdə ixtisar oluna bilir. İxtisarlar sözsüz ki, həmcins sözlərdəki belə deyək ki, ağırlığın yersiz təkrarın qarşısını almaq olur. Həmcins sözlərdə ixtisarları, ixtisar olunmuş şəkilçiləri müəyyən etmək üçün axırıncı cümlə üzvünə baxmaq lazımdır. Məsələn, burada belə bir nümunə yazmışıq. Kitab və dəftərlərim evdə qalmışdı. Qalmışdı xəbərinə kitablar və dəftərlərim. Kitab sözündə ixtisar olunmuş şəkilçiləri dəftərlərim sözündə bərpa eləmiş oluruq. Dəftərlərim sözünün hesabına bərpa eləmiş oluruq.
Yəni dəftərlərimdəki bax bu lərim şəkilsi ki var, deməli o kitab sözündə ixtisar olunub. Yəni kitablarım və dəftərlərim evdə qalıb. Və yaxud ümidim dost və tanışlaradır. Burada dost sözündə ixtisar olunmuş şəkilçiləri hardan müəyyənləşdiririk? Tanışlaradır sözündəki şəkilçilərdən. Deməli, onlar bax burada bərpa olunmuş olur. Yəni ixtisarın əvvəlki həmcins üzvlərdəki ixtisarları sonrakı sonuncu, daha sonrakı yox, sonuncu cümlə üzvündəki artıq şəkilçilərə görə müəyyənləşdiririk. Və yaxud mən həm gecikmiş, həm də tapşırığı yerinə yetirməmişdim. Burada bax gecikmişdən, mişdən sonrakı hissədə nə ixtisar olunubdur? Burada da n yox, m olmalı idi. Yetirməmişdim də idi hissəciyi ilə m şəxs şəkilçisi gecikmiş sözündə ixtisar olunmuşdur. Və yaxud Polad və Fuaddan başqa heç kəs yaxın durmadı. Burada bax Polad sözündə dan və başqa qoşması, dan şəkilçisi və başqa qoşmasının ixtisar olunduğunu hardan bilirik? Fuad sözündəki dan və başqadan. Bax burada deməli ixtisar olunmuşdur. Bu məqamda bir məsələyə də toxunum. Həmcins üzvlər bu bir başqa məsələ. Yəni cümlə üzvləri həmcins olur. Cümlədə bir də söz birləşmələrinin aslı tərəfləri də həmcins ola bilir. Yəni həmişə cümlədə həmcinslik cümlə üzvləri ilə bağlı olmur. Söz birləşmələrinin aslı tərəfləri də həmcins ola bilər. Bax bu məsələyə də xüsusi diqqət yetirmək lazımdır. Yəni birdən bizə elə gələ bilər, yəni test tapşırıqlarında elə nümunələr verə bilərlər və biz orada həmcinslik görərik. Amma sual da bu şəkildə ola bilər ki, hansı nümunələrdə həmcins sözlər işlənmişdir? Biz söz birləşmələrinin asıl tərəfindəki həmcinsliyi də cümlə üzvünün həmcinsliyi kimi düşünə bilərik. Məsələn, belə deyək, bacı və qardaşımı görəndə könlüm açılır. Görəndə könlüm açılır. Bu cümlədə, məsələn, bizə elə gələ bilər ki, bacı və qardaşımın sözləri nədir? Həmcins üzvlərdir. Əslində, burada heç bir həmcinslik yoxdur. Könlüm açılır xəbər nə vaxt? Bacı və qardaşımı görəndə. Burada bacı və qardaşımı görəndə cümlənin zaman zərfliyidir. Buradakı həmcinslik söz birləşməsinin aslı tərəfinin həmcinsliyidir. Yəni, burada həmcins sözlər yox. Bu məsələyə də xüsusilə diqqət yetirməyinizi istəyirəm. Yəni, elə baxıb görəmsə ki, cümlədə sadalama intonasiyası ilə və ya tabesizlik bağlayıcısı ilə bağlanıb, eyni suala cavab verən sözlər var və onlar eyni yerə də bağlıdır. Bu bir həmcinslikdir, amma həmcins cümlə üzvü olmaq demək deyil. Söz birləşmələrinin aslı tərəfləri də həmcins ola bilər. Hətta kitablar da həmcins ola bilər. Amma bu həmcins cümlə üzvü demək deyil. Məsələn, möhtərəm xanımlar və cənablar. Burada xanımlar və cənablarda bir həmcinslik var. Amma bu həmcins cümlə üzvü olmaq demək deyil. Bu nüansı da yadınızdan çıxarmayın. Gəldik həmcins sözlərdə ümumiləşdirici sözlərə. Bir neçə həmcins söz sadalananda onları ümumiləşdirən bəzən sözlərdən istifadə olunur və ya söz birləşmələrindən istifadə olunur ki, buna həmcins sözlərdə ümumiləşdirici söz deyilir. Ümumiləşdirici söz həmcins sözlərdən həm əvvəl gələ bilər, həm də sonra gələ bilər. Əgər ümumiləşdirici söz həmcins sözlərdən əvvəl gələrsə, ümumiləşdirici sözdən sonra qoşa nöqtə qoyular. Xeyr, ümumiləşdirici söz həmcins sözlərdən sonra gələrsə, həmcins sözlərdən əvvəl tire işarəsi qoyular. Nümunəyə baxaq. Cardanlı uşaqlar, Cəmil, Qurban, Səbinə heç bir virtual dərsi buraxmırlar. Burada Cəmil mübtəda, Qurban mübtəda, Səbinə buraxmırlar da xəbər eyni cümlə üzvünə bağlı olduqları üçün həmcinslər kim sualına da cavab verirlər. Buradakı cardanlı uşaqlar nədir? Həmcins üzvlərin ümumiləşdirici sözüdür. Və həmcins üzvlərdən əvvəl gəldiyinə görə özündən sonra nə olmuşdur? Qoşa nöqtə qoyulmuşdur. Sonra başqa bir nümunəyə baxırıq. Azadı, Elşəni, Nazimi, Rüfəti və burada dostlarımın bəzilərini
azadı, erşəni, nizamı, nazimi, rüfəti sözlərinin ümumiləşdirici sözüdür. Burada 4 dənə tamamlıq var. Bu sözlər tamamlıqdır. Kimi məlumatlandırmışdım. 4 tamamlığın da bir dənə də ümumiləşdirici sözü var və burada ümumiləşdirici sözdən qabaqda gördüyünüz kimi tire işarəsi qoyulmuşdur. Sonra başqa bir nüansa toxunmaq istəyirəm. Bəzən ümumiləşdirici sözlərdən əvvəl ara söz işlənir. Bu ara sözdə əsas məsələ durğu işarəsi məsələsidir. Baxırıq, demək, cümləyə fikir veririk. İtaliya, Almaniya, İspaniya, Fransa, bütün Avropa ölkələri. Bütün Avropa ölkələri ümumiləşdirici sözdür. Sözsüz ki, demişdik ki, ümumiləşdirici sözdən qabaqda tire işarəsi qoyulur. Amma tire bu bütün Avropa ölkələrindən qabaq yox, bir sözlərdən qabaq gəlir. Həm də belə başa düşmək olar ki, ümumiləşdirici söz işlənəndə həmcin sözlərdən sonra tire qoyulur. Deməli, bu tire ümumiləşdirici sözdən əvvəl yox, yəni həmcin sözlərdən sonra qoyulub, sadəcə bütün Avropa ölkələri ümumiləşdirici sözü ilə həmcin sözlər arasına bir sözlə ara sözü girir. Bu zaman nə baş verir? Demək, ara sözdən qabaqda tire mütləq qoyulur və ara sözün özündən sonra nə qoyulur? Vergül işarəsi qoyulur. Bir daha fikirlərimizi yekunlaşdıraq. Demək, həmcin sözlər iki şərtə mütləq cavab verməlidir. Həm sualları eyni olmalıdır, həm də eyni cümlə üzvünə bağlı olmalıdır. Sonra bir də bir məsələni yadda saxlamaq lazımdır. Söz birləşmələrinin aslı tərəfləri də həmcins ola bilər. Bu zaman cümlədə həmcin söz işlənməmiş olur. Sadəcə söz birləşməsinin aslı tərəfi həmcins olur. Yəni, bir misal deyim. Tofiq, Elnur, Vaqif oxuyan kitabları mən də oxudum. Hansı kitabları Elnur, Vaqif, Elgün oxuyan kitablar. Burada Elnur, Vaqif, Elgün həmcin sözü deyil. Elnur, Vaqif, Elgün oxuyan fe'li sifət tərkibinin aslı tərəfləridir ki, onlar həmcinsdir. Bir də xatırlatdıq ki, kitablar da həmcins ola bilər. Bu da həmcin sözü demək deyil. Yəni, bu məsələləri diqqətlə yanaşın. Sonra həmcin sözlər arasında nə olur? Tabesizlik əlaqəsi olur və həmcin sözlər bir-biri ilə ya tabesizlik əlaqəsi ilə bağlanır, belə intonasiya ilə bağlanır, ya da tabesizlik bağlayıcıları ilə bağlanır. Bu intonasiyaya da sadalama intonasiyası deyilir və həmcin sözlərdə ixtisar olunan çəkilişlərdən danışdıq. Dedik ki, baxırsınız burada cəm, mənsubiyyət, hal, şərt, təbəli, idi, imiş, isə hissəcikləri və qoşmalar həmcin sözlərdə ixtisar oluna bilər və bu ixtisarlar nitqdə ağırlığın, yersiz təkrarın qarşısını alır. Həmcin sözlərdə ümumiləşdirici sözlər işlənir. Ümumiləşdirici sözlər əvvəl gələndə özündən sonra qoşu nöqtə qoyulur. Ümumiləşdirici söz sonra gələndə həmcin sözlərdən sonra özündən qabaq tire qoyulur. Həmcin sözlərdən qabaq, ümumiləşdirici sözdən qabaq. Əgər ara söz işlənərsə, onda tire ara sözdən qabaq qoyulur, ara sözdən sonra isə vergül işarəsi qoyulur. Diqqətinizə görə təşəkkür edirəm. Əgər sizə bir faydam toxundusa, mənim üçün nə mutlu.